Gönlünü bu ayet oraya çakır zamanlarda meşgul ve gerçek kitaplar arasında koyarsın. Ve kitaplara medeniyet, turizm ve nazimliğin tabisinde olan kitaplara. Burada tanış simalar da var, güzel ziyanlar da var ve kitaplarımızda ilk defa konular da var. Bu ayet orada çok değerli, çok mezmunlu, çok ehemmiyetli mevzularda dünyalar var ki mütemadi tedbirler kesilir. Şair yazıcılarla görüşler, gençlerle görüşler, şehit arabalarıyla görüşler, milli kahramanların anım günleri, dövlət tədbirləri vesaire beyla. Ve odur ki, bugünkü tədbirin de təşəbbüskarı ve deyelim ki, təşkilatçısı Xocalı Soyqırın tanıtma iştibai birliğinin sədri, Ana Haray Gazetinin baş redaktoru, çok hörmət bəslədiyim Şamil Bey. Çünkü siz bilirsiniz ki, bugün Respublikamızda gənclərin sağlam ruhda böyülməsi, gənclərin vətənpərvər ruhda böyülməsi və biz gələcəyimizi gənclərə etibar etmək nöqteyi nəzərdən və gənclərimizi hər birinin Respublikamızı, dövlətimizi, dövlətçiliyimizi layiqincə təmsil etməsi üçün biz də bu gənclər üçün əlimizdə gələ bilməliyik. Biz nisbətən sayıcə az olsaq da gəlməliyik. Çox geniş yürəkli insanları. Hər birimiz bilirik ki, Azərbaycanın ərazisində bütün gedən döyüşlərdə oğul və qızlarını şəhid olub. Xahiş edirəm ilk öncə onların əziz xatirəsini bir də bir sükutla yad edək. Bu günləri bəli, nişanlanan dünyasında bu idman növü çox geniş yayılıb. Bizim mənim öyrəndiyimə görə qonşu İran dövlətində var. Bu Türkiyədə də dövlətinin başlayıb lazım. Və çox sevimli halda ki, iyun ayının birində mənim namizədi Hindistandan dəstəklənib və mən burada Bilal Vəsitə bütün idmançılar, öz mənə çox önəmli mənim dostum, qardaşım və müharibə veteranı qardaşım Hacı Rasim Eyvazova təşəkkür edirəm ki, Rasim mənim gündə xidmətim burada çox çoxdur və artıq onlar mənim Azərbaycan nümayəndəsinin nümayəndəsi kimi təmsil edilir, təqdim edilir bura. Məqsəd nəyə ibarətdir? Federasiya yaradılandan sonra inşallah qarşıda çox böyük işlər olacaq. Mən onun sonraki çıxışında deyəcəm hələliyizə. İndi isə konfransın işini aparmaq üçün bir sədrin və bir katibin seçilməsinə razılıq verməli lazım. Beynəlxalq Sıqay Şurası Şamil Sabiroğlu Ərəkbəliyə Azərbaycan Sıqay Federasiyasını yaratmaq üçün nümayəndəlik şəhadəti naməsini göndərmişdir. Və Beynəlxalq Sıqay Şurası icra edici orqanının qərarı ilə Şura Konstitusiyasına uyğun olaraq Şamil müəllim Azərbaycan Sıqay Federasiyasının rəsmi nümayəndəsi təsdiq elan edilmiş və təqdimat məktubu göndərilmişdir. Yəni, bu üçün alqışlamaq lazımdır. Yəni, bu onun, onların göndərdiyi rəsmi sənəddir. Yəni, burada International Consul of Sıqay yazılır. Yəni, Beynəlxalq Sıqay Federasiyası. İndi isə Sıqay çox qədim bir tarixə malik olan idman növüdür. Və onun üçün də demək olar ki, həm iki təşkilat adı ilə gedir. Beynəlxalq Sıqay Konfederasiyası və Hindistan Sıqay Federasiyası. Bu illərdə ilk dəfə olaraq biz də Azərbaycan Bakı şəhərində 9-10 may tarixində bunun qarşısında bir dərəmizdə olan xatirəsinə beynəlxalq turnir kesilmişdir. Gürcistandan, Dağistandan, İrandan, həmçinin Hindistandan 12 nəfər idmançı heyətimizin qarşı iştirak etdilər. Çox gözəl bir tədbir alındı, 2 günlük yarış keçirildi. 600-ə yaxın idmançı iştirak etdiyi yarışı qatıldılar və öz gücərini sınadılar. Və həmçinin 2 idmançımız bu beynəlxalq yarışı çempion oldular. Biri Adıgözəl Cavud